Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Bugün yenə Xural TV fövqəladə yayındadır. Bugünkü yayımı təbii ki, mən təhlil etməyə çalışacağım gündəmi. Efirdə əvvəl Zeynalıdır. Əziz tamaşaçılar, son aylarda, həftələrdə daha doğrusu, keçən ayın 27-sindən bu tərəfə tamam başqa bir Azərbaycan yaşayırıq. Tamam fərqli bir Azərbaycandayıq. Fərqli bir prezidentimiz var. Fərqli bir ordumuz var. Fərqli bir millətimiz, xalqımız var. Fərqli bir dünyada yaşayırıq. Ölkəmiz bütün sahələrdə manevrliyini, birliyini qoruyub, saxlayır. İnsanlarımız bir arada, partiyalarımız bir araya gəlib. Ali Baş Komandanımız bizim dilimizdə danışır. Biz Ali Baş Komandanımıza sahib çıxmışıq, o millətə sahib çıxıb. Yəni, həm savaşdayıq və bu müharibənin bizə verdiyi bir asalət var, bir birlik var. Müzəffər ordularımız xalqımızın içindəki bütün natamamlıq komplekslərini öldürüb, əziz tamaşaçılar. O illər boyu yaranan biz heç nəyə qadir ola bilməliyik, biz elə belə yaşamağa məhkumuq, biz zəifik, bizdən millət olmaz, az aşım ağrımaz başım, palaza bürünüm, elinə sürünüm və bütün bu misalların hamısı sanki ortadan çıxıb və biz buna əmin idik və biz bunu dəqiq bilirdik ki, Azərbaycan xalqının möhtəşəm və ehtişamlı günlərində bunların hamısı aradan qalxacaq. Baxın, illərlə baş verən bütün negatif hadisələr artıq ortadan çıxmış vəziyyətdədir. Biz özümüzə güvənirik. Ordumuza güvənirik, əskərlərimizə güvənirik, dövlətimizə güvənirik, Ali Baş Komandanımıza güvənirik, xalqımıza güvənirik və bu möhtəşəm xalq, bu möhtəşəm millət ortaya qoyduğu möhtəşəm orduyla bir çox məsələlər qət eləmişik, qət edirik bəzi tamaşaçılar və bugün bizim bir gözümüz gülür, bir gözümüz ağlayır. Allah ermənilərə lənət eləsin. Allah bu yaramaz, alçaq, çaqqal sürüsünə lənət eləsin və Allah bu milləti Qafqazdan rədd eləsin. Təbii ki, o rədd eləməkdə, it kimi qovmaqda bizim ordumuzun da rolu olacaq və bizim bu ordumuzun da rol oynadığı bu hadisə digər millətlərin də rolu olmalıdır. Çünki mən bugün bir maraqlı materiyal oxudum, orada ciddi və dəqiq araşdırılır ki, bu Qafqaz xalqı deyil. Yəni, erməni Qafqaz xalqı deyil. Erməni Çeçen deyil, İnguş deyil, Avar deyil, Ləzgi deyil, Kumut deyil, Kabardin deyil, Balkar deyil, Türk deyil. Erməni Qafqaza yaddır. Kənardan gəlmədi. Ona görə burada nəyi var idi? Gözəl şeylər gəldi, bizdən götürdü. Və nə qədər namərdliklər, naxələfliklər, nakişiliklər və əclaflıqlar var idi, bu bölgədə qoyub rədd olub gələcək. Siz düşünün ki, bugün bizim bir gözümüz gülür, bir gözümüz ağlayır. Biz səhər-səhər gözümüzü kədərlə açdıq, ağrı ilə açdıq, göz yaşından açdıq. Yenə bu naxələflər Gəncəni vurdular və Gəncədə böyük bir sahəni tamamilə dağıtdılar, xarabazar qoydular və gecə saat 2-3 radələrində baş verdi və bizim oradan videomuz da var. Bizim əməkdaşımız Kənan Sənan Həsənoğlu hadisə yerindədir. Xuralın savaş bürosunun rəhbəri, Qarabağ savaş bürosunun rəhbəri. O dərhal Gəncəyə yollanıb. Oradan çəkdiyi videonu izləyək. Biz sonra Sənan Həsənoğlu'ndan canlı yayında bu söhbətləri eləyəcək. Buyurun, onu seyr eləyək. Fövqəladələr Nazirinin əməkdaşları hadisəyə
Bəli, əziz tamaşaçılar. Deməli, qadın demədən, uşaq demədən, qoca demədən, cavan demədən, yaşlı demədən, bu gecə insanlar rahat yatarkən, əslində bizim indi rahat gecələrimiz də yoxdur, amma insanlar gecə saat gecənin birində, ikisində erməni namərdləri, erməni çaqqalları, erməni itləri yenə də Gəncəni bombalayıb. Mən Gəncə haqqında danışacağım. Bugünkü mövzumuz da əslində elə bir gözümüzün gülü, bir gözümüzün ağlamasıdır. Allah bizə elə ağır, elə mənhus tale qismət edib ki, biz bu namərdlərlə iç-içə və sınır-sınırı yaşamağa məhkum olunmuş əziz tamaşaçılar. Və Gəncədə 13-dən çox dünyasını dəyişən və 52-dən çox da yaralı var. Çox təəssüf ki, biz bugün də fövqəladə halda canlı yayına çıxdığımıza görə tamamilə planlarımız başqaydı. Bilirsiniz, 6-cı bazar günü özümüzə istirahət vermişik və bugünkü hadisələri və hadisələrin əks-sədasını gördükdə canlı yayına çıxmalı olduq. Ona görə də nə bilgisayarlarımız üstümüzdə yoxdur, nə notlarımız yoxdur. Təxminən də bir o qədər də hazırlıqlı deyilik. Amma Gəncədə baş verən hadisələr və Gəncədə baş verən hadisələrdən dərhal sonra Ali Baş Komandanın açıqlaması bizim bir gözümüzün gülü, bir gözümüzün ağlar olduğunu və təbii ki, gülən gözümüzün də biraz ağır bastığını bugün nümayiş elətdirdi, əziz tamaşaçılar. 17 oktyabr 2020-ci il tarixi günlərdən biri, tarixə qızıl hərflərlə yazılan günlərdən biri Gəncə hadisələrinin ovqatına baxmayaraq, Gəncə hadisələrinin kədərinə baxmayaraq bugün biz Füzulini aldıq. O məsələyə toxunacam, amma məncə biz hal-hazırda Xuralın Qarabağ bürosunun rəhbəri Sənan Həsənoğlu'nla canlı bağlantı edək və son xəbərləri Sənan Həsənoğlu bizə çatdırsın. Ondan sonra biz Gəncə və ətrafında baş verən hadisələrdən daha geniş danışacaq. Sənan bəy. Buyurun, bölgədə nə xəbərlər var? Yeni nə xəbərlər var Sənan bəy? Bugün siz deyəsən Gəncədə də olubsunuz, elə mi? Bəli, duyan bilirsiniz, hadisənin xəbərini aldıqdan sonra Qural televiziyası olaraq biz Gəncədə olduq. Ermənilər tərəfindən raket zərbəsinə məruz qalmış ərazilərdə olduq. Sözünə sınanasında vəhşət gördük, dəhşət gördük. Və onu da diqqətinizə çatdırım ki, bəli, qeyd etdiyiniz kimi, dünən biz olarkən orada getdi həmin o hadisə zamanı insanımızın ölmüş sədədi çıxarılmışdı. Amma indi artıq rəqət 13-dür, çünki yaralıların ağırı da var idi. Və bir gün də mən gün ərzində kanat xətti boyunca İncəsiv rayonunda oldum, Tərtər rayonunda oldum. İncəsiv olaraq Tərtər rayonunun mərkəzi və elə bir ətraf kəndləri ermənilər tərəfindən artilleri ateşinə və raket ateşinə məruz qaldı. Və sevindirici hal odur ki, artilleriyamız uğurla şiddətli döyüşləri apardı və gün ərzində artıq axşama yaxın indiki saatlara qədər ermənilərin çoxu sayda artilleriya qurğularını sıradan çıxartmağa mal olublar. Bu sevindirici xəbərdir. Dün həmçinin bir saat əvvəl Ağcabədi rayonunun Arazbar kəndinə artilleriya ateşi atıblar. Düzdür, gələcəkdən adamın adını ala bilməsəydi, amma bir nəfər Ağcabədi rayonunun Arazbar kəndindən yaralanan olduğu ölkənə bildik. Bundan əvvəl qeyd edim ki, Füzuli rayonunda ətraf kəndləri artilleriya ateşinə məruz qalışdı. Gün ərzində elə də Ağdamın həmsərə kəndlərinə də çoxlu sayda artilleriya zərbələri və raket zərbələri ermənilər getirdi. Xoşəvirdən ciddi xəsarət alanlar olmasa da, amma infrastruktur böyük zərbə alıb. Bundan əlavə həm də ermənilər artıq həm yaşayış ərazilərinə, həm də kənd təsərrüfat sahələrini də ateşə məruz qoyduğundan insanlar kənd təsərrüfatı ilə məşğul ola bilmirlər. Və insanımızda olduqca böyük nisbinlik var, çünki ordumuz
gelen sevindirici haberler, büyük çözümün işgalden azat olunması, özü büyük bir Türk bayramla bütün her yerde, tepeyanı arazilerde dışarıda olunur. Çok sağ olun. Teşekkür ederim Senan Bey. Uğurlar size. Aziz tamşaçlarımız, Qarabağ bölgəsindən aldığımız canlı-canlı isti xəbərləri sizə təqdim elədim. Yaralılar var, itkilərimiz var, amma Azərbaycan xalqı nikbindir, döyüşür və bütün əgər əksiklərimiz, əgər varsa, ki müharibə dövrüdür, hər şey normaldır, bütün əgər əksiklərimizin hamısını örtən daha böyük, daha nəhəng qələbə xəbərlərimiz var. Mən bilmirəm, bu bir planlanmadı mı, bilmirəm, bu bir sistemdi mi, hər halda bir düzən görürəm bu işdə də, bir nizam görürəm. Əziz tamaşaçılar, biz sırağa gün 8 kəndimizi işğaldan azad etmişdik, dünən 3 kəndimizi işğaldan azad etdik. Bugün isə Prezident İlham Əliyevin verdiyi məlumatlar əsasında 7 kənd və 1 şəhər azad olunub. İndiyə kimi 2 şəhər azad etmişik, 1 Hadrut qəsəbəsini azad etmişik, 58 yaşayış məntəqəsi azad etmişik. Onların da 7-si bugünə təsadüf edir. Biz qələbə xəbərlərini həmin Gəncə hadisələrinin həmən akabində verdik. Yəni, məncə bu doğru da bir taktikadır. Çünki insanlar, baxmayın, bütün hallarda yeyisə qapılırlar, narahat olurlar, bir çaşqınlıq baş verə bilər. Yəni, baxmayın, Gəncədə mənim qohumlarım, əqrabalarım, yaxın insanlarımın hamısı Gəncədə yaşayır. Dərhal mən Gəncə ilə danışdım və bizə də yaşadığımız yerə uzaq məsafə deyil və təxminən 1 hektarlıq böyük bir ərazi darmadağın olur və o 1 hektarlıq ərazidə 2 mərtəbəli və 1 mərtəbəli yaşayış fərdi evləri daha çoxdur, əziz tamaşaçılar. Və orada mənə dedilər ki, evlərin biri o vurulan raketin nəticəsində yaranan sanki yarğana elib, o kalafa deyirlər, yəni dərinlik. 10-15 metr ev təsəvvür edin ki, ora elib və şəhidlərimizin sayı çoxdur. Prezidentin mən qələbə xəbərlərini, Azərbaycan xalqının qələbə xəbərlərini sizə təqdim eləmək istəyirəm, əziz tamaşaçılar. Dərhal sonra Prezident İlham Əliyev canlı yayına çıxdı və qələbə xəbərini izah elədi. Deməli, Füzuli şəhəri, Prezident və Füzuli şəhərinlə bir yerdə Qoçəhmətli kəndi, Çimən kəndi, Cuxarlı kəndi, Pirəhmədi kəndi, Musabəyli kəndi, İşıqlı və Dədəli kəndi. Yəni, mənim bu Dədəli kəndi məxsusən məni sevindirdi. Türkiyədə təhsil aldığım illərdə Dədəlidən bir tələbə yoldaşım vardı. Mən onu da salamlayıram. Bütün bu kəndlərin hamısını təbrik edirəm. Bu kəndlərin əhalisini təbrik edirəm. Füzulili insanlarımızı təbrik edirəm. Füzuli çox kritik bir bölgədir. Və ilk günlərdən də Füzulinin söhbəti gedirdi. Dünən axşam İlham Əliyev açıqlamalarında bildirdi ki, biz Füzulini görürük. Füzulidən yaxşı xəbərlərimiz olacaq və o yaxşı xəbərləri də bugün əldə elədik. Təbii ki, mən İlham Əliyevi təbrik edirəm. Ali Başkomandan kimi bugün də o çıxışında mən çox diqqətlə dinlədim. Bizim nəslin çox xoşbəxt nəsil olduğunu dedi və mən də xoşbəxtəm ki, deyir Azərbaycan xalqına, bu xəbərləri çatdırıram. O, Ali Başkomandan olaraq xoşbəxtdir, əziz tamaşaçılar. Mən bir jurnalist olaraq xoşbəxtdir. Mən tələbəli illərimdə hər gün bu rayonların getməsinin acısını yaşamışam. Onun əzabını yaşamışam. Onun dərdi bizim içimizdən keçib. 27 ildir dilimiz gödək idi, əziz tamaşaçılar. Türkiyə qardaşımızdır, canımızdır, özümüzdür Türkiyə. Amma dostlar oturanda birdən beyinləri dönəndə bizə deyirdilər ki, 2,5 erməni ilə baş edəmiyorsunuz. Biz də əsəbləşirdik, deyirdik, siz də 2,5 PKK-lı ilə baş edəmiyorsunuz. Deyirdik, amma şükür, Tanrının dərgahına şükür. PKK-lı Türkiyə darmadağın elədi, PYD
bitti, YPG bitti. Türkiye İdlib'deydi, Türkiye Suriye'deydi, Türkiye Libya'daydı. Ah, Ermeni de burada bitti. Biz de görünür ki 2,5 Ermeni ile baş edebildik. Tanrı'ya şükür. Ama biz bir yerde olduk diye baş edebildik. Biz Türkiye ile bir yerde olduk diye baş edebildik. Güçlendik diye baş edebildik. Gücümüzü dünyaya duyurduk diye baş edebildik. Ben Erdoğan'ın, hürmetli Erdoğan'ın bu günlerde bir çıkışını eşittim aziz tamuşaçılar. Karşınızda dedi, hasta Osmanlı yok. Çömel Cumhuriyet de yok. Ama Erdoğan'ın çömel Cumhuriyet sözünle razı değilim. Çömez bilirsiniz mi ne demektir? Eskerliğe teze gelende, o ilk gelende o Maradoy deyirdik de biz. Duh, böyle deyirdik de eskerlikte. Yani çömez, tecrübesiz, genç, bu yeri yenice terleyen. Yani çömez Cumhuriyet de yok. Tabii ki bunu Erdoğan 600 illik, 700 illik Osmanlı'ya mukabil değil ama ben onunla razı değilim. Büyük Mustafa Kemal 7 düvelle dövüştü. İngilizle dövüştü, İtalyanla dövüştü, Fransızla dövüştü. Kırılmışların hamısı o zaman eğniyle Türk'le dövüşürdü. Hamısının ağzını payını verdi, Yunan'la dövüştü. Hamısını sürdü, Türkiye'den çıkarttı. Akdeniz'i kırmızı deniz elədi ama Türkiye Cumhuriyeti'ni kurdu. Çömez değil ama zaman zaman Türkiye'nin gözünü müeyyen zamanlarda korkuda bildiler. Türkiye savaşa girmedi. Erdoğan da onu dedi. Karşınızda hasta Osmanlı yok, çömez Cumhuriyet yok, 70'lerin 80'lerin koalisyon Türkiye'si yok. Benim de yadımdadır Türkiye'nin halı. İndi aziz tanışlar, biz bu Ermenilerin de stratejisi budur. Yani bir misal var. Ben o misalı burada Ermenilere hitaben çekmek istiyorum. Bir padişah veziri gönderir ki gör ehali necə yaşayır. Vezir gelir gelir deyir padişah sağ olsun. Böyle normal. Deyir vergileri iki defa kaldır. Vergileri iki defa kaldırırlar. Ben bunu bizim iç siyasetimizde zaman zaman çekmişim ama ne bərxudaram ki bunu artık Ermeniye istiqamətləndirebilirim. Bir neçə ay keçir, padişah vəzirə deyir ki, get gör insanların günü nədir, vəzir gəlir deyir, padişah sağ olsun, çox ağırdır vəziyyət, çox pisdir. Deyir, iki dəfə də artır vergiləri. Bir neçə ay keçir, yenə göndərir, artıq vəzir gəlir deyir ki, padişah sağ olsun, bu insanların da bugündən sabaha ümidləri yoxdur, yenə deyir artır. Nəhayət, bir neçə aydan sonra vəzir yenə çıxır, gəlir görür, hamı oynayır. Deyir, gülür, vurub arsızlığı hamı, dünya vecinə deyil heç kimin. Gəlir parçanın yanına, deyir, parça sağ olsun. Hamı deyir, gülür, oynayır hamı. Deyir, vəzir, deməli vəziyyət təhlükəlidir. Artıq bunlar deyib gülürlər, oynayırlarsa, deməli ta bunların ar, həya, namus, qayda, heç nə gözləməyəcəklər. Ona görə də vəziyyəti nəzərə almaq lazımdır. İndi əziz tamaşaçılar, erməni gülür. Təsəvvür edin ki, heç bir qaydaya əməl eləmir. Heç bir qayda yox, müharibə qaydaları yox, hərbi cinayət dalbadal, qoca demədən, qadın demədən, uşaq demədən, gənc demədən, qardaş, yaşlı demədən bu adamlar hara gəlir saldırır. Və bizim müzəffər ordularımız elə dünən ermənilər saldırandan sonra, ermənilər gənciyə hücum edəndən sonra ermənilərin daşını daş üstündə qoymuyuz. Müdafiə Nazirliyi rəsmi olaraq yayıb və başqa videolar da var. Deməli, bütün hərbi cinayətləri artıq bu yaramaz terrorist dövlət edir. Artıq terrorizmin qaynağıdır. Biz, mən elə düşünürəm ki, biz artıq Ermənistanı vura bilərik. Mən belə düşünürəm. Biz artıq Yerevanı vura bilərik. Mənə bugün Rusiyadan yazıblar. Dostlarım, qardaşlarım, Xantimantiskidən tutmuş, Vladivostoka, Xabarovskidən tutmuş, Moskvaya, Peterburqa qədər hamısını salamlayıram. Onlar yazıb, ay Əvəz bəy, artıq bizim ürəyimiz partladı, axı vurun da, niyə qorxurlar? Vurun da bu erməniləri. Mən onlara təbii ki izah elədim, səs göndərdim. Dedim, ermənilər bizi təxribata çəkmək istəyir. Biz onu vursaq, beynəlxalq birliyi bizə istiqamətləndirə bilərlər filan ama, əziz tamaşaçılar, mən də onun yanındayam.
Mən də o fikri dəstəkləyirəm. Vurun bu erməniləri. Vurulmalıdır bunlar. Çünki biz bütün hərbi cinayətlər olduğunu, hərbi cinayət olduğunu təsdiqləyirikmi? Bizim kəşfiyyatımız yaxşı işləməlidir. Bizim kəşfiyyatımız oradan bizi vuran mənbələri tapmalıdır. Və biz mənbələri vurmalıyıq. Yerevandısa Yerevanı vurmalıyıq. 46 kilometrdir Naxçıvandan. Təbii ki, mən anlayıram ki, bunlar ordubadır ona görə vururlar ki, Naxçıvan da girişsin və bunlar savaşın coğrafyasını böyütsünlər. Amma baxın, biz də sonsuza qədər belə dayanmamalıyıq. Biz də sonsuza qədər yat, dur, ay Allah, axşam biz işdən gedəndə sevinə-sevinə nə idi? Biz işdən gedəndə qayğılar içində deyirik ki, ay Allah, sabah bir şey olmasın da inşallah biraz çalışaq ki, bir gün, iki gün biraz normal istirahat eləyə bilək. Amma səhər gözümüzü açırıq ki, axı, hər gün artıq bu narahatçılıq var. Mən bilmirəm erməni daha kimi vura bilər. Ağcabədini necə vura bilər, Şəmkiri necə vura bilər, Göygöl necə vura bilər. Bu məsələlərin sonunu gətirməyimiz lazım, əziz tamaşaçılar. Hər qələbənin bir zəhəri olmamalıdır erməni. Ya da hər zəhərli hadisədən sonra bir qələbə müjdəsi verməməliyik. Bugün biz Füzulini aldıq, 7 kəndi aldıq. Amma Gəncədə onlarla insan dünyasını dəyişdi. Uşaqlar yetim qaldı. Yaralılar var. Biz bunu müəyyən edə bilmirikmi? Biz bunu müəyyən eləməliyik, əziz tamaşaçılar. Biz bunu Azərbaycan dövləti güclü dövlətdir. Hələ bizə dəstəyi, məsləhəti Türkiyədə verilirsə, biz çox daha güclüyük. Biz dünən burada da müzakirə elədik. Rusiyada enində sonunda haqqın yanında olar deyə düşünürəm, amma bir əlimizdə Rusiyanın yaxasında olmalıdır. Yaramazlar. Macron, Putin, bizi dərhal ateşkəsə çağırırsınız, bizi ateşkəsə səsləyirsiniz. Sizin itiniz sizi dinləmir. Sizi dinləmirsə deməli işin içində siz varsınız. Mən bunu keçən dəfə də dedim. Gəncəni ermənilər keçən dəfə vuranda da dedim, əziz tamaşaçılar. Erməni Putini dinləmirsə, Putin işin içində. Erməni iti Macronu dinləmirsə, Macronu dinləmirsə, deməli Macron işin içində. Və Azərbaycan diplomatiyası bu məsələlərdə cəld olmalıdır, biraz çevik olmalıdır. Mən Gəncə hadisələrinin ilki olanda, İlk gün fikir verildiniz, orada beynəlxalq təşkilatlardan olmadı, beynəlxalq missiyalar olmadı, beynəlxalq media olmadı. Biz burada dedik, digər dostlarımız dedilər efirlərdə, biz çox sərt bir şəkildə tələb elədik ki, beynəlxalq təşkilatlar zəhmət çəksin, Gəncəyə gitsin. Getdilər Gəncəyə. Xub. Nəticə nə oldu? Siz Gəncəyə gedəndən sonra, görəndən sonra o hadisələri, Ermənilər daha çox cəsarət aldılar. 10 adam öldürmüşdülər, indi 13 öldü. 34 yaralımız vardı, indi 54 yaralımız var. Hadisənin miqyasını daha da genişləndirdilər. Deməli, əziz tamaşaçılar, təkcə bizim borcumuz o missiyanı Gəncəyə aparmaq olmamalıdır. Bütün beynəlxalq təşkilatların nümayəndələridir, jurnalistləridir, çəkirlər, yazırlar. Bizim borcumuz onu aparmaq olmamalıdır. Yəni, məsələ təkcə bundan ibarət deyil, əziz tamaşaçılar. Məsələ artıq bu missiyaları izləməkdir. Bu missiya nə eləyir? Onlar ora sevinməyə mi gedir? Onlar ora bizim o dərdlərimizdən belə işlərimi fərahlanır, Allah eləməsin. Yoxsa onlar ağrıyır mı? Həqiqəti mi görürlər? Onlar gəlib ölkələrinə hansı raportu verirlər? Ölkələri onların müqabilində nə edirlər? Biz bunlara nəzarət eləməliyik. Və Azərbaycan dövlətinin dərdinə şərik olmayan və Gəncədəki insanların dərdinlə üzülməyən bütün persona əgər Azərbaycan dərdindən üzülmürsə, Azərbaycana kömək eləmirsə, personanın qırat elan olunmalıdır. Azərbaycanın Xarici İşlər Nazirliyi çox təəssüf ki, Ceyhun Bayramovdur. Yer gəlmiş ki, Ceyhun Bayramov Lavrovun qabağında 11 saatlik həbs müddətindən sonra bircə dəfə ekrana çıxdı əziz tamaşaçılar Hikmət Hacıyevlə, orada da hər şeyi batırdı. O gündən bu günə, ay əziz tamaşaçılar, Ceyhun Bayramovu görəniniz varmı? Dərhal istefiyə göndərilməlidir Ceyhun Bayramov.
Mənim dediyim kimsəyə qəribə gəlməsin. Mənim dediyim kimsəyə nağıl kimi də gəlməsin. Biz çox nağıllar danışanda, çox nağıllar danışırsan deyən adamlar indi hamısı o ritorika ilə danışır. Ölkə müharibə ritorikasındadır, əziz tamaşaçılar. Baxın, mən dünən müğənniləri tənqid eləmişəm. Dərhal mənə dostlarım yazıblar ki, Şeron qrupu yeni mahnı yazıb. O mahnını mümkün olsa efirinizdə işıqlandırarsınız. Valla onlar müəlliflik hüquqları falan olduğuna görə mən onu o qədər deyə bilmərəm. Amma yazıblarsa lap yaxşı. Yəni işləməlidir hər kəs. Arxa cəhbə işini bilməlidir, ön cəhbə işini bilməlidir. Hər bir vətəndaş öz işini bilməlidir. Amma biz orduları göndərdik savaşa. Bizim o cəsur və ər oğullarımız ordularla torpaqlarımızı alır. Arxa cəhbədə bizim diplomatiyamız, əslində diplomatiya da ön cəhbədir. Diplomatiyamız savaşmalıdır. Əslində bizim diplomatiyamız çox qüdrətli şəkildə mövqələr əldə eləməlidir. Və bu diplomatiya, Ceyhun Bayramovun əldə olunmaz. Bu diplomatiya, mən keçən dəfələrdə bir dəfə də demişdim, bu diplomatiya İsfəndiyar Vahabzadə Eldar Həsənov ağlında, gücündə və qüdrətində olan adamlarla fəth olunacaq. Qorxmadan, çəkinmədən, xarakterli kişilərlə əldə olunacaq. Necə savaşda xarakterli generallarımız var, xarakterli əskərlərimiz var, xarakterli döyüşçülərimiz var, bizim diplomatiya cəhbəsində də xarakterli generallarımız, diplomatiya generallarımız və xarakterli fövqələrdə və səlahiyyətli səfirlərimiz olmalı. Zəhmət çəkin, Eldar Həsənovu həbsdən çıxardın, göndərin diplomatiyanın ön cəhbəsinə. Zəhmət çəkin, İsfəndiyar Vahabzadəni, xəstəliklərini müalicə eləyin, istifadə eləyək. Təkcə bu iki adamı demirəm. Onlarla orada adamlar var. Önə bu ikisi çıxıb, haqsızlığa bu ikisi uğrayıb. Və akabində onu deyirəm. Həbsxanalarda çox dəyərli oğullar var. Mənə o haqda neçə dəfə də yazıblar, mən neçə dəfə də danışmışam o haqda. Həbsxanada çox dəyərli oğullar var. Buraxın, Sovet hökumətinin vaxtında yadınızdadır mı? Ştrafnoy batalyonlar yaradılmışdı, cərimə batalyonlar. Demirəm cərimə batalyonu eləyək. Amma bir həbsxana batalyonu eləyək, göndərək ön cəhbədə vuruşsunlar. İnanın, mən həbsxanada hətta o normal olmayan baraklar var da orada, türmələrdə olanlar onu bilir. Mən bir dəfə görüşdən gələndə gördüm o uşaqların birini prikola tutublar. Nemət adlı bir oğlan idi, 10-cu zonda. Mən orada o vüqar var idi, vaxt vüqar. Vaxtdaydı, uzun da bir adam idi. O onu prikola tuturdu. Mən ona nə olmazın sözlər dedim o zabitə. Ayıbdır dedim. Orada olsa bu nemət gedib orada rayon alar. Gedib dedim orada işğal olunan torpaqlarımıza bayraq sancar. İnanın ki elədir. Bu vətənin tarixdən iki alan balaları bu vətənə tarix yazır. Ona görə də orduda bir amnistiya, ondan əlavə, orduda müharibəyə getmək istəyən adamların bir batalyonu, bunun hamısını eləmək olar. Mən bunu birbaşa Prezident İlham Əliyevin diqqətinə deyirəm. Çünki mən hiss edirəm ki, Prezident heç bir zaman olmadığı qədər aktivdir, fəaldır, çalışır, hər gün müsahibələr verir Rusiyanın, Türkiyənin, Azərbaycanın jurnalistlərinə və onlarla jurnalistlər. Həmin o müsahibələrdə də tarazlıqlar qorunur. Və o müsahibələrdə bütün fikirlərini deyir, ideolojilərini deyir. Və 27 sentyabrdan bu tərəfə ki, İlham Əliyev. Tarixdə fərqli bir İlham Əliyev kimi qalacaq. Mən buna əminəm. Ramiz Mehdiyev əbasını çiynindən çıxaran, Əli Həsənovun ideoloji əbasını ayaqlarının altına atan, bu sırtılmış mediyadan, bu ənənəvi televiziyalardan, anlatabildim mi? Bu yaltaq kadrosundan, bu üfunət bürüyən ətrafından qutarandan sonra, 5-ci kolondan, 6-cı kolondan, bu Rusiyanın buradakı çinovniklərindən, hamısından qutarandan sonra biz belə bir xalqın adamını görməliydik. Neçə ki belə olacaq, İlham Əliyevin yanında olacaq bütün ölkə. Neçə ki olmayacaq, o zaman kusura baxma, əziz və hörmətli qardaşımız. Demək istədiyim odur. Ən qabiliyyətli adamlar həbsxanalardan çıxarılmalıdır.
Şəmsi Səmədzadə var, mən o haqda dəfələrlə danışmışam. Eldar Zakir Qaranovun, o qara niyyətli adamın, o qara bədbəxtin Azərbaycana bir qara mantiya kimi söktü. Zakir Qaranovun vaxtında həbs olunanlar, Eldar Mahmudovun vaxtında həbs olunanlar, necə ki İlham Əliyev dəfələrlə son vaxtlarda hər çıxışında deyir ki, biz savaş aparırıq, ədalətlə aparacaq, biz ədalətli müharibə aparacaq. Ədalətli müharibə aparırıq. Dünən Gəncəni vurub dağıdıblar. Bugün İlham Əliyev bəyanat verir ki, onlar bizim dinc sakinlərimizi vurması o deyil ki, biz onların dinc sakinlərini vuraq, biz döyüş meydanlarında savaşırıq. Düzdür. O ədaləti içəriyə tətbiq eləməlinin vaxtıdır. Həmin o Şəmsi Səmədzadə iş adamı. Onun kimi iş adamları Azərbaycanı çil çırağbana çevirir. Həmin iş adamları azadlığa buraxılmalıdır. Siyasi məhbuslar bir mərrə azadlığa buraxılmalıdır. Və dediyim kimi Eldar Həsənov tipli adamlar və başda Eldar Həsənov olmaqla dərhal buraxılmalıdır. Çünki Eldar Həsənovun indi işi orada dövlət təhlükəsizlik xidmətinin kameralarında oturub gün saymaq və ya çərləmək deyil. O çox gözəl bir diplomatik üsulları və ölkəyə də çox böyük faydası ola bilər. Yəni, bizim dediklərimiz və buradan səsləndirdiklərimiz heç kimə qəribə gəlməsin. Şahların, padşahların, hökmdarların zamanında o qədər belə şeylər olub ki, əziz tamaşaçılar. O qədər insanları, o qədər bilgələri, ağıllı adamları buraxdırıblar, gətiriblər, oturublar, danışıblar. Baxın, bizim mediamız indi nə gündədir? Biz hər gün danışırıq. Bizim mediamız nə gündədir? Orada ön cəbhədə döyüşürük, burada içəridə döyüş, amma bizim mediamız yenə Əli Həsənovçuluğunla məşğuldur. Mən eşitdim ki, Vüqar Əliyevi o vəzifəsini əlindən alıblar, Vüqar Əliyevi o görevdən uzaqlaşdırıblar. Bu, dəqiq bilmirəm, dəqiqdim, amma dəqiq uzaqlaşdırılmalıdır. Yəni, Azərbaycan mediasından bu adamın bütün bağlarını, orqanik bağlarını kəsmək lazımdır. Yəni, Azərbaycan həm içərdə, həm dışarıda, həm müharibədə, həm arxa cəbhədə, həm həbsxanada, həm digər məsələlərdə ədalətli olmalıdır və ədaləti təmin eləməlidir. Və biz birbaşa Rusiyanın, Fransanın, beynəlxalq qüvvələrin qarşısında birbaşa məsələni qaldırmalıyıq. Qardaş, Gəncəni erməni vurur. Erməni Gəncəni vurur. Bəs siz haradasınız? Siz zorla bizim uğursuz xarici işlər nazirimizi oturdub imzalatdırmayıbsınız sənə. Mən bilirəm, o anında öldü. O humanitar atəşkəs deyilən, o nə bilim, insani atəşkəs deyil Türklər, onlar anında öldü. Mən onu başa düşürüm. Amma bütün hallarda bu erməni sivil insanları vurur, qətl edir. Mən onu anlamaqda çətinlik çəkirəm, əziz tamaşaçılar. Və bir şey də xüsusi vurğulayım ki, biz Rusiya ilə Fransadan hesab sormağa çətinlik çəkməməliyik və bundan heç də qorxmamalıyıq. Biz adamlara çox açıq bir şəkildə deməliyik, siz silahlandırırsınız, siz vurursunuz bizim vətəndaşlarımızı, siz bizim mülki insanlarımızı öldürürsünüz, siz bunun cavabını verin. Ya sizin erməni sözünüzü heçə sayır, siz adam deyilsiniz, ya erməni qəsdən eləyir. Erməni bu qədər cəsarət heç yerdən ala bilməz. Ayrı bir məsələ, çoxlu bu haqda yazanlar var. Bəzən bu haqda heç tamaşaçılarımız və digər kanallar da dillənmirlər nədənsə. Amma əziz tamaşaçılar, mən bir şey deyim. Gəncənin hava hücumundan müdafiə sistemi qurulmalıdır. Niyə Gəncə hava hücumundan müdafiəsiz qalıb? Niyə? Azərbaycandan Naxçıvan önəmli şəhərdir. Sumqayıt önəmlidir. Bakı önəmlidir. Deyək ki, strateji obyekt etibarilə Mingəçevir önəmlidir. Biz hamımız bilirik ki, hava hücumundan müdafiə qüvvələri ilə təmin olunub bu şəhərlər. Bəs Gəncə niyə hava hücumundan müdafiəsiz qalıb? Və biz bilirik Gəncə həssas məqamdır. Biz bilirik Gəncə bölgənin canıdır, ürəyidir. Biz bilirik ermənilərin həmişə də hədəfi Gəncə olub. Mən hava hücumundan müdafiə qüvvələri sisteminin Gəncədə yerləşdirilməsindən və Gəncəni qorumasından yanayan və mən onu gözləyirəm. Doğrudan da
Yani insanların arasında bu bəzən səslənməyə bilər, amma insanların arasında bu o dərəcədə həssaslıqla qarşılanır ki, və üzdə bəlkə bir şey yoxdur, bəlkə müzakirələrdə bir şey yoxdur, amma hava hücumundan müdafiə qüvvələri mütləq Gəncəni də qorumaya almalıdır. Azərbaycanda mən bilən hava hücumundan müdafiə qüvvələri sahəsində heç bir sıxıntı yoxdur, olmamalıdır. Yenə də bu məsələni həll eləmək lazımdır. Əziz tamaşaçılar, deməli, buradan yazırlar təbii ki, mənə o günü mən ermənilərin miting etməli olduğu haqqında danışmışam dünən və mənə tamaşaçılar ciddi şəkildə yazdılar. Hətta bəziləri irad da bildirlər ki, xeyir ola, niyə ruslar da keçirməsin o şeyləri? Yəni, nə üçün ruslar da miting eləməsinlər? Və son dərəcə haqlı bir sualdır. Azərbaycanı sevən ruslar, Bakıda yaşayan ermənilər niyə etiraz eləməsin imperialist güclərin siyasətinə, ermənilərin bu vandal hərəkətinə? Bakıdakı ermənilər və ruslar niyə etiraz eləmirsiniz, niyə miting eləmirsiniz bu ermənilərin və rusların törətdiyi bu hadisələrə, bizim günahsız insanlarımızın qətlinə? Mən o məsələni də dəstəkləyirəm. Yer gəlmiş ya, bugün 50 partiyanın yeni bir bəyanatı yayılıb. 50 partiyanın, bilirsiniz, son vaxtlarda bizdə ən kritik məqamlarda bu partiyaların bəyanatları yayılır. Bugün mən siyasi partiyalardan aldığım məlumata görə 50 partiya yenidən bir araya gəliblər və yenidən bu hadisələrə görə birlik nümayiş elətdiriblər və bir bəyanat yayıblar. Gerçəkdən bütün şöbələr yaxşı işləyir. Güman eləyirəm ki, prezidentin ən köməkçilərinin ən işlək şöbələrindən biri hər halda bu siyasi partiyalarla əlaqə şöbəsidir ki, bu partiyaların hamısını bu dərəcədə bir möhtəşəm bir nizama sala bildi. Amma çox təəssüf eləyirəm ki, media ilə bağlı mən bu sözü açıq şəkildə deyə bilməyəcəm. Media ilə bağlı məsələ yenə gündəmdədir. Biz savaş bölgəsindən xəbər verdik. Bizim müxbirlərimiz Gəncədə, Ağcabədidə, savaş zonasındadır. Amma orada da jurnalistlərə qarşı bir iktirəlik var. Yox, sizə dəbilqə olmalıdır, siz filan yerə gedə bilərsiniz, siz filan yerə gedə bilərsiniz. Mən eşitdim ki, bu səlahiyyətləri Vaqif Dərgahlıya həval eləyiblər. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri. Bir-iki dəfə zəng elədim, hər halda 6-cı bazar günü olduğuna görə telefonu götürmədi. Amma mən güman eləyirəm ki, Vüqar Əlizadə adlı adamın əlindən bu səlahiyyət alınmalıdır. Çünki biz ona tabi deyilik və olmayacaq. Deməli, Salih TRT-dən Salih Kurt mənə yazıb, əziz tanışaçlar, bunu oxumaq istəyirəm. Deməli, salamlar, Ermənistan saldırıları başlamadan bir ay öncəsində TRT ajans olaraq Ermənistan başbakanına mesaj yazmışdım. Azəri qardaşlarımızı biz qoruyacağız deyə Ermənistan Yekil TV-sində konu oldu bu yazdığım. Türkiyəyə nə oluyor? Ardından Azərbaycan mediasına durumu bildirdim. Bunu Salih Kurt yazır. TRT-nin deyəsən Belçika'daki regional bölümüdür deyəsən. Deməli, ardından erməni saldırıları başlayınca Azərbaycan ordusu qarşılıq verdi və erməni əskərləri kaçarkən kəndi sivil vətəndaşlarını vurduqları bir görüntü bizə Asif bəy tərəfindən ulaşdı. Ermənilər qaçarkən öz vətəndaşlarını güllələdiyi haqqında bir görüntünü bizim jurnalistimiz Asif Mərzili Təzadlar qəzeti həmin bu Salih Kurşkilə veriblər. Biz də şu xəbəri yaptıq. Yəni, bir xəbər veriblər ingiliscə. Ardından Belçika hökuməti 8 ildir Avropada yayın yapan TRT Ajans EU.EU, yəni Avropa adlı web sitəmizin yayınını kəsdi. Bu xəbərdən sonra Belçika hökuməti TRT Ajansın yayımına qadağa qoyub. Bizə yapılan izahat Türk olduğumuz və savaş bölgəsindən olumsuz görüntü paylaşdığımız üçün yayınımızın kəsilməsi idi. Uzun işlərdən, yazışmalardan sonra 15 gün sonra sitəmiz, yəni saytımız yenidən yayına açıldı.
Təzadlar qəzeti bunu xəbər kimi verdi. Ancaq xəbərin içərisində Belçika hökuməti əvəzinə İsveçrə yazdığına görə bu dəfə də İsveçrə hökuməti yetkilisi bizi arayaraq qınadı. Yəni bu dəfə də İsveçrəyi arayıb bunları qınayıb. Bizə dəstək olmanız üçün xəbəri sizlərin də paylaşmağınızı rica edəriz. Bizdən xahiş edirlər. Xəbər mətni qısaca bu sitədə verilib. Yəqin ki, biz bu xəbərləri təbii ki, verəcəyik. Bu xəbərdən sonra Azərbaycan ordusunun üstünlüyünü erməni tərəfdarı ölkələr TRT Ajans sitəsinin yaptığı və bu sayta xəbəri həzm edə bilməyərək yayının Belçika hökuməti tərəfindən kəsilməsinə nail olmaq istədilər. Aparılan müzakirələrdən 15 gün sonra təkrardan TRT Ajans e.eu sitəsini açmaq zorunda qaldı. Təşəkkürlər, iyi çalışmalar. Yəni biz də təbii ki, Salih Kurt dostumuza, TRT-yə, Türk mediasına hər cür yardımcı olmağa hazırıq. Əlimizdən gələn hər şeyi də etməyə hazırıq. Tək ki, Türkiyə qardaşlarımız bizi informasiya blokadasından çıxarsınlar. Bizi böyük mənada, əziz tamaşaçılar, informasiya blokadasından çıxaran da elə Türkiyəli qardaşlarımızdır. Deməli, muxtariyyət haqqında çoxlu yazıblar, əziz tamaşaçılar. Heç bir halda mən yenə düşünürəm, o fikrimdə qalıram. Muxtariyyət olmaz tamaşaçılarımızın. Dünənki yayından sonra mənə Türkiyədən, İstanbuldan və digər şəhərlərdən də bir çox yayınlar göndərdilər. Heç bir halda Azərbaycan xalqı muxtariyyətlə razılaşmır. Əgər muxtariyyət olacaqsa, eyni ilə Ermənistanda, Qərbi Azərbaycanda bizə nə muxtariyyət veriləcəksə, hansı əməl bizə tətbiq olunacaqsa, biz də onlara o əməli tətbiq eləməliyik. Çünki Dağlıq Qarabağ münaqişəsi bir bütündür. Bu bütünün içində Qərbi Azərbaycandan qovulanlar bir mərhələdir. Dağlıq Qarabağ ətrafında savaş bir mərhələdir. Qarabağdan qovulanlar və məcburi köçkünlər bir mərhələdir. Ona görə də biz bu mərhələyə tam baxmalıyıq və bizim özünü bilən, sözünü bilən cəsur diplomatlarımız, tarixləri bilən, müqavilələri bilən ciddi diplomatlarımız o məsələdə çox ciddi işlər görə bilərlər və görməlidirlər. İşləyirsinizmi? Yəni, yox, sən mənim 300 minimi göndərdin, mənim 300 minim ömrü boyu elə qaçqın kimi də yaşayacaq, elə mən də burada Qarabağı aldım. Amma ondan sonra da elə mən nə yaxşı, mən humanistəm, mən sənə yüksək, nə bilim, dərəcəli muxtariyyət verim. Məncə elə bir şey olmamalıdır. Azərbaycan dövləti mütləq Dağlıq Qarabağdakı status məsələsini, muxtariyyət məsələsini Qərbi Azərbaycanda yaşayan insanlarla bərabərləşdirməlidir. Mütləq bərabərləşməlidir. Yəni, bəzən deyirlər, biz orada Qərbi Azərbaycanda muxtariyyət verilsə, nə bilim, gərək Bakıdakılar da, ermənilər qayda, gəncədəkilər də qayda, elə şey yoxdur. Biz Qərbi Azərbaycandakı kompakt yaşayan insana onlar nə münasibət göstərəcəklərsə, biz də burada məncə o münasibəti göstərməliyik. Deməli, bu arada, əziz tamaşaçılar, mənə bir neçə yerdən yazıblar. Dünən bizim Xocavənddən Xurcunlu, Ağbulaq və Axurlu kəndləri alınıb. İnsanlarımızın çoxu elə bilir ki, o mənim Ağbulağımdır. Mənə təşəkkür eləyən, məni təbrik eləyən, mənə yazan insanlar var. Amma o da bizim Ağbulağımızdır. Amma mənim kəndim deyil. Yəni, mən kəndim haqqında açığı biraz real politiklə razılaşan adamım. Mənə elə gəlir ki, mənim kəndim artıq beynəlxalq müqavilələr çərçivəsində Ermənistanın tərkibində də qalacaq. Amma bu mıxım İsmail Eliyan tanırdı. Yəni, bu gedişdən heç ermənilər Ermənistanda qalacaq mı, qalmayacaq mı, mən onu bilmirəm. Amma bütün hallarda mən inanıram ki, Qarabağ məsələsi tam öz həllini tapandan sonra biz normal barış müqavilələri bağlaya bilsək, ondan sonra zaten gelişlər, gəlişlər sərbəst olacaq. Yəni, o zaman olduğu kimi. Sadəcə biz agressoru, biz it kimi ölkəmizdən qovmalıyıq, it kimi burununu əzməliyik.
agressorun içində çaxnaşma salmalıyıq, agressorun başını qatmalıyıq və heç bir zamanda rahat olmamalıdırlar. Gerisi məncə kolaydır. Son günlər Dövlət Təhlükəsizlik Xidmətinin və deyək, dünən Daxili İşlər Nazirliyi də o elanları yaydı, insanları ayıq olmalarını, sayıq olmalarını istədilər. Mən o məsələni alqışlayıram və əziz tamaşaçılar, mən bunu buradan da dəfələrlə demişəm. Amma mən yenə də vurğuluyuram, altını basa-basa vurğuluyuram. Heç bir zaman müdafiə mövqeyində qalmamalıyıq. Heç bir zaman oturub düşmən nə eləyə bilər? Gözləməməliyik. Biz hər zaman hücumda olmalıyıq. Hər zaman. Daxili siyasətimiz, xarici siyasətimiz və savaş taktikalarımız hər an dəyişməlidir. Hər an dəyişməlidir. Yox, biz əsla Ermənistanı vurmarıq demək düzgün deyil. Biz burada, bilirsinizmi, biraz da Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı mətn də çox üslublu və ehtiyatlı, əslində normal yazılan bir mətn idi. Amma biz heç bir zaman müdafiə mövqeyində hansısa illəri xatırlayıb durmalı deyil. Mən dəfələrlə demişəm, sözüm qəribçiliyə salınmasın. Mən düşünürəm ki, Azərbaycanın diversiya qüvvələri, Azərbaycanın xüsusi xidmət orqanları erməni olan hər yerdə işləməlidir. Elə Avropada da, elə buradadır. Bax, dünən bir söz dedim. Bugün o haqda da mənə bəzi məlumatları verdilər ki, o haqlıymış, olubmuş elə bir şey. 2009-cu ildə Rusiya hökumətinlə bazarlıqlar gedib ermənilərlə bizim aramızda Rusiya hökuməti vasitəsilə hər erməni ailəsi 500 min dollara rədd olub Qarabağdan getməyə razı olub. Çünki erməninin suyu hardadır, çörəyi hardadır, vətəni də oradadır, özləri deyil. Onlar üçün vətən və torpaq anlayışı yoxdur. 500 min manata erməni hər şeyini qoyub getməyə hazırdır. Mən demirəm biz onlara 500 min veririk. Yox, bizim diversiya qruplarımız bu şurtuvaslarla işləməlidir. Şurtuvas da bu sözü öyrənir. Hamı bilsin, şurtuvas. Ermənilər, erməni erməniləri, Ermənistan erməniləri, Qarabağ ermənilərinə şurtuvas deyir. Yəni, türkdən törəmə, türkdən dönmə, dönük, satılmış. Bizim şurtuvasların hamısı da o dildə bilir. Bizim dilimizi tərtəmiz bilir. Bizim diversiya qüvvələrimiz işləməlidir. Hanı Ermənistanda yeni partiya qurula bilər Ermənistanda çox rahatlıqla. Yəni, deyək ki, bir müxalifət hərəkətə gələ bilər, biri-birini vura bilər, biri-birini nə bilim, orada haradasa bir avtobus partlaya bilər. Yəni, biz bu şeylərin hamısını eləməliyik. Ermənilər bir gün rahat qalmamalıdır. Ermənilər 27 sentyabrdan əvvəlki rahatçılıqlarını heç bir zaman bir də görməməlidirlər. Ermənistan hər zaman belə gərgin, ağır, gözləri bərəlmiş, qaçqın, köçkün və faciəli bir vəziyyətdə olmalıdır. Və bir möhtəşəm xəbər də deyim sizə. Mən diversiya əməliyyatlarının başlamasından yanayım. Bizim ətrafımızda çox əlverişli region var. İran regionumuz bir. İran tamamilə bizim nəzarətimizdədir. İrandakı qardaşlarımız yeri gəlmişkən, artıq ayaqlanırlar, ayağa qalxırlar və çox ciddi də hadisələr olacaq, o xəbərlər gəlir İranla. Türkiyə zaten bizim dövlətimiz. Oradan İqdır tərəfdən Ermənistana bir 30-40 kilometrdir. Naxçıvan tərəfdən bir 46 kilometrdir. Qardaş, biz hər cür uyğun bir vəziyyətdəyik. İnsanlarımız nə qədər istəsən, könüllülərimiz nə qədər istəsən. Yəni, biz bu məsələləri lütfən ciddiyə alaq və real siyasətlə məşğul olaq. Masadın bir nəfəri, iki nəfəri gedib Argentinanın kəndindən 43-cü, 42-ci illərdə yəhudiləri öldürən adamları gedir, tapır, gətirir, yargılayır, cəzalandırır. Azərbaycan heç vaxt öz qabığına sığmamalıdır. Necə demirik? Regionun hakimiyik. Regiona ciddən hakimliyə eləmək lazımdır. Maşallah, ordularımız artıq ayaq üstədir. Hər şeyi də eləyə bilməliyik. Bu arada, əziz tamaşaçılar, deməli, Prezident İlham Əliyev, mən bayaq oxudum və çox maraqlı da bir xəbərdir. Prezident İlham Əliyev
Deməli, general mayor Hikmət Mirzəyevə general leytenant rütbəsini verdi. Mən alqışlayıram buradan. General leytenant Hikmət Mirzəyev. Bu adı unutmayın. Mayıs Bərxudarov bu millətin generalıdır. Hikmət Mirzəyev bu millətin generalıdır. Ayın 27-sindən bu günə qədər bu bizim dəmir yumruqlu və şir ürəkli generallarımız Azərbaycanın bütün bizim aldığımız torpaqların hamısının memarlarıdır. Və bu millətin bağrından çıxıb, ürəyi manqal kimi bu millət üçün döyünən general oğullarımız, qardaşlarımızdır. Əslində İlham Əliyevi bu anlamlı jestinə görə, bu anlamlı savaşın da bu vaxtında məhz Hikmət Mirzəyevə bu rütbəni verdiyinə görə həm təşəkkür, həm də təbrik düşür İlham Əliyevə. Və Nəcməddin Sadıqov haqqında çox yazırlar. Mən dünən də canlı yayında dedim. Kim necə qəbul eləyir, eləsin, eləmir, eləməsin. Ümumiyyətlə, Azərbaycan xalqının ümummilli eytimatsızlığını qazanan çox yumşaq deyirəm. Yəni, fikir verirsinizsə, sözləri çalışıram ki, seçim dəstəliyim. Azərbaycan xalqının ümummilli eytimatsızlığını qazanan Nəcməddin Sadıqovu gözümüz görmədiyi üçün xoşbəxtik. Adını eşitmədiyimiz üçün xoşbəxtik. Tez-tez orada burada elə harda aş, orada baş görmədiyimiz üçün xoşbəxtik. Yalansa doğru olsun. Yəni, Azərbaycan ordusunun içində də millətimizin generalları var, millətimizin möhtəşəm dəstələri var. Məsələ, eşq olsun Salyana. Eşq olsun Salyana. Qoy bilən bilsin. Bilməyən də bir-birindən soruşsun ki, niyə Salyan? Deməli, bugün bir gözümüz gülüb, bir gözümüz ağlayıb. Bəzi istəmişəçilər Gəncədən o hadisələrdən sonra insanların orada o şəhid xəbərləri, o göz yaşları, o böyük faciədən sonra bu tərəfdə bizim Füzulini almağımız, Füzuli şəhərinə və kəndlərinə Azərbaycan ordusunun girməsi, Azərbaycan jurnalistlərinin hər yerdən canlı yayınlar etməsi bizi qürurlandırıb. Və eyni zamanda Avropanın, dünyanın bir çox bölgələrindən xoş xəbərlər var. Hər yerdə Azərbaycanlılar fəallaşırlar, İranda Azərbaycanlılar fəallaşırlar və bizim Rusiyadan çox yaxşı xəbərlərimiz var. Bizim dostlarımız yazır bizə həm orduya, böyük miqdarda köməkliklər olunur, həm Rusiyada yaşayan həm vətənlərimizin özləri burada iştirak etmək istəyirlər, həm də ki, Rusiyadakı həm vətənlərimiz bir başqa. Yəni, onların Azərbaycan sevgisi, Azərbaycana baxışları, Azərbaycanı hər an özləmələri, adamlar mənə ağlaya-ağlaya yazırlar. Adamların mən sadəcə səsini bəzən buraxmadım, bəzən səsini kişinin ağlama səsini vermək istəmirəm. Elə olsun, qadın olsun. Onun nə fərqi var ki? Bütün hallarda bu dövlət təhlükəsizlik xidmətinin sonra digər hüquq mühafizə orqanlarının Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin xəbərdarlıqlarına mütləq riayət eləməliyik. Təbii ki, imitasiya var mı? Var. Şəhər dünən biz işdən sonra 1 saat 50 dəqiqə probkada olmuş. Tıxaçda. 1 saat 50 dəqiqədə. Burada mənim evimə 6-7 kilometr. 6-7 kilometri 1 saat 50 dəqiqə getmişik. Dükana dönə bilməmişik. Heç yerə dönə bilməmişik. Bu bir. İkincisi, bu 6 saatda 3 dənə şey qoyublar. Nə dadı? Post. Üçüncüsü, cavan-cavan uşaqları gətirirlər bu belə fanarı adamın gözünə sala-sala. Bu məsələlərə diqqət eləmək lazımdır. Biz məsələləri bəzən demirik, bəzən heç özlərinə də demirik. İnsanlarla əşya kimi davranmaq olmaz. Və dünənki 1 saat 50 dəqiqəlik o tıxacı mən elə bildim qəza olub. Getdim, yerinə çatdım, heç. Yol polisi qardaşlarımızın başı başqa şeylərə qarışır. Vaxtında xaç yaranma ehtimalı olan yerlərə nəzarət eləmirlər. Və səlam. Amma
saat yarım bizim dayandığımız ve şehrin büyük bir hissesini Azadlık Prospektinden tutmuş o Mehtabat yoluna kadar, Biləcəriyə'ye kadar her girinti, çıxıntı, her yer bağlanmıştı. Polis işe karışandan sonra 2 dəqiqə açılır. Ona göre de daxili işler organları, diğer xidmət organları, yol polisi organları, bəzi şeyler var ki onu bəzən demirik hələ. Kəşi, indi biz görək bu məsələdən keçək, əsas savaşdır. O məsələlər, bütün bu şeylerin hamısı dinamik bir-birinlə həmahəng işləməlidir. Baxın, orduda bizim Hikmət Mirzəyevimiz, Mais Bərxudarovumuz, generallarımız, əskərlərimiz hansı canfəşanlıqla vuruşurlar səziz tanışaçlarımız. Arxa cəhbədə də eynən el eləmək lazımdır. Hər şey rəvan getməlidir. Adamları incitmək olmaz. Adamları belə xüsusi süründürmək olmaz. Saat 9 məsələsini mən ümumiyyətlə anlamıram. Saat 9-da komendant saati olmaz. Belə internetsizlik olmaz. Bugün Gəncədə hadisə baş verir. Mən eşidirəm bir çox bizim internet telekanallarımızı vururlar. Bizi də vurublar. Bizi də vurdular. Dünən də vurdular, sırağa gün də vurdular. Deyəsən elə indi də vurublar. İndi də vururlar. Bütün bunlara ehtiyac yoxdur. Biz hamımız bir orqanizm kimi işləməliyik və biz bunu deməkdən yorulmayacaq, əziz tamaşaçılar. Çox qısaca Fəzail Ağamalı, hörmətli Anavətən Partiyasının sədri Fəzail Ağamalıdan bəhs eləmək istəyirəm. Mənim dostum, qardaşım, bizim Kanal 13-ün Kanal 13-ü məhkəməyə verib Fəzail Ağamalı. Əziz Orucuğu və orada çox istedadlı bir jurnalist var. Çox istedadlı. Arzu Sayadoğlu. Və 40 min də pul istəyir. Yəni, bilmirəm bu minlər, milyonlar bizim bu dostlarımız üçün niyə belə cazibədar olur? Yəni, siz şərəf eləyəqət əgər davası edirsinizsə, 1 manat istəyin də. 1 manat. 1 qəpik istəyin. Sizin üçün əsas nədir? Şərəf eləyəqətdirsə, bu belə olmalıdır. Mən də dönən məhkəmələ iştirak elədim. Mən buradan Fəzail bəyin özünə də zəng eləyəcəm. Çünki arada xoş niyyətli dostların olması bəzən böyük davaların önünü alır. Mənim 2010-cu ildə, 2011-ci ildə xoş, məramlı dostlarım olsaydı, mən bir çox adamlardan heç məhkəməyə getməzdim. Adamlar hələ biraz da qızışdırırlar ki, əşi qoy, biraz da şişsin, böyüsün. Amma mən hörmətli Fəzail Ağamalı ilə, əziz dostum, qardaşım, əziz Orucuğun, Arzu Sayadoğlunun və Kanal 13-ün arasındakı ziddiyyətlərin davamında maraqlı deyiləm. İddia ərizəsini oxumuşam. İddia ərizəsinin heç bir əsası yoxdur. Sözə görə sənin evin var, sənin villan var, sənin nə bilim oğlunun işi var, qızının işi var. Sözünə görə heç bir zaman jurnalist məhkəməyə verilməz. Çox hörmətli Fəzail Ağamalını ona səsləyirəm ki, Əziz Orucova, Arzu Sayadoğluna və Kanal 13-ə qarşı qaldırdığı iddianı geri götürsün. Biz arada xoş niyyətli vasitəçilik eləməyə də hazırıq və media ilə məhkəmə müstəvisində yox, söz müstəvisində gəlsin, otursun, müsahibə versin, canlı yayına çıxsın, iradlarını bildirsin, etirazlarını eləsin, amma söz müstəvisində də həll olunsun. İnşallah, inanıram ki, hörmətli Fəzail Ağamalı dediyimizi eləyəcək. Əziz tamaşaçılar, bir günün daha sonuna gəldik. Bugün də fövqəladə iş rejimində işlədik. Heç bilmədən, elə bilgisayarlarımızı da götürmədən gəldik. Digər işlərimiz olduğuna görə sabah bazar günüdür. Güman ki, biz birinci gün həftənin bazar ertəsi günü gələcəyik. Amma Allahın lənət eləmişləri, Allahın lənətinə tuş gəlmişlər. Çaqqal sürüsü və o uğru quldur yığını bizi yenidən fövqəladə şəkildə işə çıxmağa məcbur etməsə, bazar ertəsi görüşənə qədər, əziz tamaşaçılar, insanlar dinmir, millət dinmir, ermənilər diş durmur, saldırır hara gəldi və onun hamısının başında çox ağır və çox sarsılmış bir vəziyyətdə məğlubiyyət durur. Azərbaycan ordusu bu dəfə ermənilərə və Ermənistana elə bir dərs verir ki, onlar bir də həyatı boyu
İndən sonra min il ağırların ucundan belə gəlməyəcək ki, Azərbaycan tərəfə baxsınlar. Biz əminik ki, elə olacaq. İnşallah elə olacaq. Bizi izləməyə, bəyənməyə, paylaşmağa və bizə abunə olmağa davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin, əziz tamaşaçılar. Hər şey Azərbaycan üçün, hər şey vətən üçün, hər şey Qarabağ üçün, hər şey qələbə üçün. Gecəniz xeyirə qalsın.